Dövlət Miqrasiya Xidmətində Cümhuriyyətin 100 illiyi münasibəti ilə tədbir keçirildi. Xidmətin rəisi Vüsal Hüseynov Xalq Cümhuriyyətinin tarixi əhəmiyyətindən, gərgin və mürəkkəb ictimai-siyasi şəraitdə 23 aylıq fəaliyyəti dövründə əldə etdiyi nailiyyətlərdən danışdı. Azərbaycan Milli İlimlər Akademiyasının Qafqazşünaslıq İnstitutunun direktoru Musa Qasımlı bildirdi ki, Cümhuriyyətin öz dövlətçilik atributlarını qəbul etməsi, hərbi quruculuq, iqtisadiyyat və mədəniyyət, təhsil və səhiyyə sahələrində atdığı addımlar xalqımız üçün böyük əhəmiyyət kəsb edib. Xidmətin əməkdaşları arasında keçirilən şahmat və dama yarışlarının qalibləri də mükafatlandırıldılar. Sonda Azərbaycan televiziyasının istehsalı olan Azərbaycan Xalq Cümhuriyyəti 100 il sənədli filmi nümayiş etdirildi.